Artıq 9 aydan çoxdur ki, Rusiyanın Ukrayna ərazilərinə hücumu davam edir. Rusiyanın işğalı nəticəsində Ukraynanın bir sıra şəhərləri dağıdılıb, viran qalıb. Bu sözləri Kanal 13 açıqlamasında Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev bildirib. Əlavə edir ki, Ukrayna rəsmilərinin açıqladığı son məlumatlara görə 600 milyard dollardan çox ölkəyə ziyan dəyib. Bölgədəki son durumla bağlı ətraflı öz dinləndiriləyək. Amerika Birleşmiş Ştatları indi də 37 milyard dolları yardım barədə müzakirələr açıb onu verəcək və hadisələrin gelişi göstərir ki, bütün hallarda Rusiya məğlub olacaq. Bütün hallarda Rusiya məğlub olacaq. Çünki Rusiya bütün dünyaya qarşı vuruşur, döyüşür. İndi bir də ondan hadisələrin gelişi ondan asılıdır ki, Rus Ukraynaya nə qədər dəstək veriləcək, kömək olacaq. Hava hücumundan müdafiə sistemləri verilməlidir, onu istəyirlər. Döyüş təyyarələri istəyirlər. Digər uzaq mənzilli ki, raketadan silahlar istəyirlər və təbii ki, Rusiya da bu fürsətdən istifadə edib çox vəhşicəsinə orada olan bütün deməli, elektrik stansiyalarının hamısını darmadağın elədi, su mənbələrini darmadağın elədi, insanlar çox həddən artıq pis durumdadırlar. Ukrayna xalqına səbr arzulamaq qalır bizə. Eyni zamanda Rusiyanın özündə də çox böyük itkilər var. Təqribən 100 minə yaxın artıq bunların itkisi var. Bu qışda da bir başqa yeni 100 minin itkisi gözlənilir. Təəssüflər olsun ki, Putin başda olmaq şərti ilə Rusiya rəhbərinin bu axmaq avanturist siyasəti hələlik davam edir. İndiki halda da belədir. Hələnin öz maraqları var. Bu maraqlar baxımından yanaşanda Amerika Birleşmiş Ştatların istəyi olur ki, Rusiya bu bataqlıqda tez boğulsun, sıradan çıxsın. Rusiyanın marağı odur ki, o imperiya ambisiyalarını həyata keçirsin. Bu heç olmasa tutduğu ərazilər qoruyub saxlaya bilsin. Ukrayna marağında odur ki, ərazilərini işğaldan azad eləsin. Yəni belə bir vəziyyətdir.